Azərbaycan Milli Elmlər Akademiyası Rəyasət Heyətində Daşkəsən Alunit Filizinin yeni üsulla emalı layihəsi çərçivəsində Detal Holding şirkətinin nümayəndələri ilə görüş keçirilib. Tədbiri AMIA-nın Kimya Elmləri Bölməsinin akademik katibi akademik Dilqəm Tağıyev açaraq bildirib ki, görüşün keçirilməsində məqsəd ölkədə alunit emalının inkişaf etdirilməsi və bu sahədə mövcud potensialın reallaşdırılmasını müzakirə etməkdir. Alüminium xammalı hesab olunan alunit filizlərinin istismarı haqqında məlumat verən akademik xatırladıb ki, respublika ərazisində əvvəllər aparılmış geoloji kəşfiyyat işləri ilə alunit filizləri yatağı aşkar edilib. Daşkəsən rayonunda yerləşən bu yataq keçmiş SSR məkanında alüminium xamalı kimi istismar olunan yeganə yataq olub. Keçən əsrin 60-cı illərindən bu yataqda başlanmış istismar 90-cı illərə dək davam edib. Sonra Detal Holding-in baş direktoru Sərxan Babayev şirkətin fəaliyyəti və Daşkəsən alüminit filizinin emalı üsulu ilə bağlı geniş məlumat verib. Bildirib ki, Detal Holding-in ölkədə əlvan metallurgiya sənayesinin aparıcı sahəsi olan boksit və alüminit filizindən alüminium oksid, ilkin alüminium və yarım fabrikat məhsullarının istehsalı sahəsi üzrə aparıcı şirkətlər qrupudur. Alunit emalı istiqamətində kompleksin yerinə yetirdiyi layihələr və bu istiqamətdə apardığı elmi-texniki araşdırmalardan danışan baş direktor gələcəkdə şirkətin fəaliyyətində Elmlər Akademiyasının müvafiq institutlarının elmi-texniki potensialı və təcrübəsindən yararlanmaq imkanlarını reallaşdırmaq təklifini irəli sürüb. Tədbirdə Milli Elmlər Akademiyasının vitse-prezidenti akademik İbrahim Quliyev alimlərimizin alunit filizinin yeni üsulla emalı istiqamətində elmi tədqiqatlara cəlb edilməsi təklifinə dəyər verərək müvafiq sahədə qarşılıqlı əlaqələrin bundan sonra da inkişafının əhəmiyyətini vurğulayıb. Daha sonra rəis Heyəti Mərkəzi Aparatının İnnovasiya Şöbəsinin rəisi Vüqar Babayev şirkətlə iki tərəfli əlaqələrin hüquqi bazasının təşkil edən sənədlərin hazırlanması ilə əlaqədar zəruri tədbirləri nəzərə çatdırıb. Görüşdə çıxış edən elmi müəssisə və holding nümayəndələri də ölkəmizdə alunit emalı istiqamətində görülmüş işlərdən danışıb. Birgə layihələrinin icrası üçün görüləcək işlər, dünya bazarında mövcud vəziyyət və yaxın gələcəkdə gözlənilən inkişaf trendləri barədə fikir mübadiləsi aparılıb. Tədbirdən sonra şirkətin baş direktoru Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadə ilə görüşüb. Əməkdaşlıq təşəbbüsünü yüksək qiymətləndirən akademiya rəhbəri qeyd edib ki, elmi müəssisələrin şirkətlə müştərək çalışma imkanları üçün böyük potensialı var və bu istiqamətdə səylər davam etdirilməlidir. Görüşdə tərəflər arasında əlaqələrin inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparılıb, əməkdaşlıq məsələləri müzakirə edilib. İlahi Cəbrayılova, Fərdəşimov, Zeyxudiyev, Elm TV.